İranda prezident seçkilərində heç bir namizə çoxluğu təmin edə bilmədiyindən islahçı Məhsud Pezeşkiyan və mühafizəkar Səid Cəlilinin 2-ci turda yarışacağı. APA xəbər verir ki, İran Daxili İşlər Nazirliyi yanında seçki qərargahı Məhsud Pezeşkiyan və Səid Cəlilinin 2024-cü il iyulun 5-inə təyin edilmiş 2-ci tur namizədliyini rəsmiən təsdiqləyib. Ümumilikdə 24.535.185 bületen hesablanıb. Məhsud Pezeşkiyan 10.415.991 səslə liderlik yedir. 2-ci yerdə 9 milyon 473.298 səslə Səid Cəlilidir. Namizədlərdən heç biri səs çoxluğu əldə edə bilmədiyinə görə iyulun 5-i cümə günü ölkə üzrə 2-ci tur seçki keçiriləcək.